Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni Ramanda marşrut dayanacağından cəmi 20-30 metr məsafədə 2 sot yarımda paket kupçalı yerdən kürsülü 4 tərəfi qoşadaş qismən əşyalı bir evin satışa çıxıb. Marşrut dayanacağından marketlərə çox yaxın bir məsafədədir dəyərli izləyicilər. Sənəd də kupçadır. Ev olan şəxs birbaşa vəziyyətə düşür. Koridor sistemlidir. Yanır yanır söndürme, yanır bekle inşallah. Tersine yapıyor burada. Stil sistemimizdə kombidir dəyərli izləyicilər. Deməli burada bizim belə bir qəşəng belə zalımızdır. Evimiz gördüyünüz kimi tam təmirdir. Fiqur alçıpandan belə hər bir şey hazır. Qismən əşyalar qalır. Nə qalır, nə gedir onu bilmirəm, amma qismən əşyalar qalır. Siz bir dənə zəhmət olmasa zala keçin. İki dənə belə bir yataq otağı, belə dəyərli izləyicilər. Və burada hamam sanitar qovşağıdır. İstəyən olsa burada duş kabinə də yığa bilər, yeri hazırdır. Və sonda dəyərli izləyicilərimiz mətbəximizdir. Belə bir gözəl mətbəx. Evimiz tam təmir, paket kupça, ünvan Yeni Ramanı qəsəbəsi. Marşrut dayanacağına cəmi 20-30 metr məsafədə. Sabunçu rayonu Yeni Ramanı qəsəbəsi. Qiymətimiz 118 min start qiyməti satışa çıxıb. Real alıcılarımız da gəlsin ev sahibi tərəfindən. Gördüyünüz bu gözəl evə endirim olacaq inşallah. Sağ olun, var olun.